30 yaşdan yuxarı hər kəsdə revmatik ağrılar olur. Bu xəstəliklərin 200-dən çox növü var, lakin Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Revmatologiya Dərnəyinin sədri Professor Sahib Musayev revmatizm adlı xəstəlik yoxdur deyib. Müasir səviyyədə revmatizm adlı konkret xəstəlik yoxdur. Məsələn, xəstəlik tarixini yazaq revmatizm. Elə şey yoxdur. Həmin xəstəlik əvvəllər bir 10-15 il bundan öncə bizim deməli ədəbiyyatda, sonra bizim xəstəxanalarda revmatizm aktiv mərhələ, neçənci dərəcəli aktiv, belə bir şey yoxdur. Bugün artıq o adlanır aktiv, kəskin, revmatik qızdırma. Professor həmçinin revmatizmla bağlı yeni araşdırmadan bəhs edib. 2008-ci ildə mən Yaponiyada beynəlxalq kongredə iştirak etdim. Maraqlı bir məsələ qoyuldu. Nəyə görə Hindistanda revmatizm, həmin o aktiv revmatik qızdırma daha çoxdur, nəinki Yaponiyada. Bu xəstəlik çirkli əllərdən də keçir. Bu mikrob beta hemolitik streptokok öz toksinlərini çirkli əllərdən də bədənə keçirə bilər. Yəni el arasında düşünülür ki, bu orada, soyuqdan olur. Tamam, həm soyuq, həm gigiyenik qaydalara riayət olunmamaq, həm də təbii qida şəraiti. Ona görə, məsələ, Yaponiyada bu məsələ çox ciddi qoyulub. İstənilən ictimai yerlərə gedəndə qapıdan asılıbdır steril müxtəlif salfetkalar, əlini silib, təmizləyib, sonra içəri keçirir. Sonda Sahib Musayev qeyd edib ki, revmatik xəstəliklərin qarşısını vaxtında almaq lazımdır. Əks halda insan hətta əlil ola bilər.